şeytan ümumiyyətlə təkamül amilidir. O insanlar ki, təkamülə yetişiblər, onlar şeytanla mübarizədən sonra təkamülə yetişiblər. Düzdür ki, şeytan özünə nisbət şərdir. Amma ümumi xilqətdə bu cəhətdən çox faydalıdır. Şeytana biz bu cür baxmalıyıq. Şeytan təlim görmüş bir itə bənzəyir. Nəinki küçə itinə, təlim görmüş bir itə bənzəyir. Yəni, məhdud çərçivədə iş görür. Hamıya qarşı hürməz, hamını dişləməz. O kəslər ki, yollarını düz gedmirlər, onlara hürər. Hətta o itlər, o təlim görmüş itlər, o şəxslər ki, ev yiyəsinin dostudur, tanışıdır, onları nəinki dişləməz, heç onlara hürməzdir. Şeytan da buna bənzir. Təlim görmüş bir itdir, xüsusi missiyası var. Hətta bəzi şəxslər var ki, Allah Taala'ya o qədər yaxındılar ki, onlara qarşı şeytanın heç bir işi yoxdur. Ayədə buyurulduğu kimi, şeytan dedi ki, فَبِعِزَّتِكَ لَأُغْوِيَنَّهُمْ أَجْمَعِينَ And olsun sənin izzət və hamısını aldadacam, hamısını azdıracam. İllə ibadəkə minhumul muxləsin. Məgər sənin müxləs bəndələrindən başqa, ixlaslı bəndələrindən, xüsusi seçilmiş bəndələrindən başqa. Yəni nə? Bu bəndələrə şeytan nəinki hürmür, üləmanın, alimlərin bəzi sözü var, deyir ki, şeytanın oxu heç bunlara tərəf çatmır. Yəni nə? Şeytan belə deyir ki, hamını dişləsin. Məhdud çərçivədə iş görür. Şeytanın insanlara nisbət funksiyası vəsvəsə eləmə həddindədir. Yəni, şeytan dəvətnamə göndərir. Bu yandan da Allah Taala bizim həm batinimizdə, həm xaricimizdə onun əleyhinə olan qüvvələr qərar verib. Onun əleyhinə bizə dəvətnamə göndərənlər bizim üçün lütf eləyib. Hədisdə buyurulur ki, İnnə lillahi alənnəsi hüccəteyn. Həqiqətən Allahın bəndələri üçün 2 dənə höccəti var. Hüccətən zahirətən və hüccətən batinətən. Biri zahiri höccətdir, biri batini höccətdir. فَأَمَّا زَاهِرَةُ فَالرَّسُولُ وَالْأَنْبِيَاءُ وَالْأَئِمَّةُ Zahiri höccətə gəldikdə, onlar peyğəmbərlər, ənbiyalar və imamlar. فَأَمَّا الْبَاطِنَةُ فَالْعُقُولُ Amma batini höccətə gəldikdə isə, batini höccət yəni əqil. Yəni nə? Xaricdən peyğəmbərlər gəlib, nəbilər gəlib, rəsullar gəlib, imamlar gəlib, daxildən də əqlimiz bizə vəsvəsə eləyir, bizə dəvətnamə göndərir şeytanın əleyhinə. İndi təsəvvür edin, bu qədər 124 min peyğəmbər, onların vəsiləri, imamlar, bu yandan da əql kimi böyük bir nemət bizi bir şeyə dəvət edir. Şeytan başqa bir şeyə dəvət edir. O insan nə qədər tənəzzül eləməlidir ki, bu qədər müsbət dəvətləri qoyur, şeytanın dəvətini qəbul edir. Bunları niyə görə deyirəm? Bunları ona görə deyirəm ki, biz belə götürməyək ki, şeytan var və salam onunla heç kim mübarizə apara bilməyəcək. Və o hər bir halda qalib olacaq. Yox, şeytan xüsusi olaraq göndərilmiş və bir missiya üzərində çalışır. Hətta Məryəm surəsinin 83-cü ayəsinə baxdıqda görürük ki, Allah-u Teala buyurur ki, İnnə ərsəlnə şeyatinə aləl kafirin. Biz şeytanları kafirlərə göndərmişik. Yəni, şeytanı göndərən bizi, xüsusi missiya ilə göndərən bizi. Başqa bir ayədə Allah-u Teala buyurur ki, İnnə cəalnə şeyatinə əvliyə əlilləzinə la yu'minun. Həqiqətən biz şeytanları, o kəslər ki, iman gətirməyiblər, onlar üçün başçı rəhbər təyin eləmişik. Yəni, şeytanın bütün funksiyası, işi, icraatı, hər şey bizim əlimizdədir. Belə deyil ki, şeytan və Allah. Şeytanla Allah bir müstəvidədir. Yox, şeytan məhdud çərçivədə iş görür. Yəni, xülasa, şeytan Allah tərəfindən xüsusi bir missiya icra edir və tabedir Allahın əmrinə. Və dediyimiz kimi şeytanın funksiyası dəvətnamə göndərməkdir və insana da dediyimiz kimi hər iki tərəfdən höccətlər qərar verilib, Allah Taala xüsusi lütflər eləyib. Gərəkdir ki, insan vaxtında o dəvətnamələrə, şeytanın göndərdiyi dəvətlərə yox deməyi bacarsın. Çünki sabah gec ola bilər. Sabah şeytan gəlib deyəcək ki, məni qınamayın.
Ayədə buyurulduğu kimi və la təlumuni və lumu anfusakum. Şeytan sabah bizə bu sözü deyəcək. Deyəcək ki, və la təlumuni, məni qınamayın. Lumu anfusakum, özünüzü qınayın. Yəni mən sizə fəqət dəvətnamə göndərdim. İxtiyarınızı ki, əlinizdən almamışdım. Mənim dəvətimə yox deyərdiniz. Yəni şeytan bu cəhətdən ki, özünə nisbət şərdir, amma ümumi nizamda faydalı məxluqlardan. Çünki dediyimiz kimi şeytanla mübarizədən sonra insanın daxilində olan, potensialında olan Allah tərəfindən qoyulmuş müsbət keyfiyyətlər aşkarlanır və nəhayətdə insan təkamül tapır.